Orada Löh kalası olur. O kalanın adından evvelce Löh kendi deyirmişler. Sonra yavaş yavaş medenleşir. Löh kendi olur. Löh kendi Kəlbəcərin büyük kentlerinden biri deyim. Aslında daha doğrusu Kəlbəcərin havası, suyu, bütün dünyanın harasını gezirsen gez. Oranın yerini hiç ne vermez. Hektir. O bizim kəndin ayaq hissəsiydi. Dağıdıb tökürlər, indi tanımaq olmur. Amma o çay qırağı baxanda, bulaq belə yuxarı baxanda, çay qırağı baxanda bilir ki, bu buradır, bu filan kəsin evidir. Yəni belə tanınır. Amma evlər yoxdur deyə. Yəni indi şeyləmək, tanımaq olmur ki, bu kimin evidir. Bizim dağıdıblar, dağıdıb tökürlər. Ancaq bir dənə daşları qalıb, çıx daşları qalıb. Mən əvvəldən də heç, yəni ki, bu torpaqlar alınmamışdan qabaq da. Mən Google-dən girirdim, Sputniklə kəndimizə baxırdım. Darıxırdım, ürəyim istəyirdi. İndi gedə bilmir, indi neyə, şərait yox idi getməyə. İnşallah indən sonra gedəcək. Mən girirdim, orada baxırdım, evimizə baxırdım, orada qohumların evlərinə baxırdım. Mənim 12 yaşım vardı oradan gələn. Mənim hər şey yadımdan çıxır. Amma Allaha and olsun. Yəni Kəlbəcərdə olduğum haranı gəzmişəm, hardan getmişəm, oranın heç bir yadımdan çıxmayıb. Torpağımız, vətənimiz alınıbdır. Mən qaydanda birinci qaynatamın qəbri üstə gedəcəm. Sonra qaynımın, qardaşımın, dayımı olanların o kənddən göstərirlər. Onu bir parçasını görəndə həyəcan keçirirəm, dözə bilmirəm. Deyirəm şükür bu günümüzə.